Müəllim, şagird, məktəb, məzun, son zəng. Səhərdən bu sözlər dillər əzbəridir. Bunun da səbəbkarları 9-cu və 11-ci siniflərin məzunlarıdır. Bugünün sevincini Sumqayıtdakı 9 nömrəli orta məktəbin 63 məzunu da yaşadı. Herkes, müəllimləri də, valideynləri də, dostları, yaxınları da onları təbrik edir. Məktəbdə olduğu kimi həyatlarının bundan sonraki illərində də bol uğurlar arzuladılar. Məzunlar da 11 ildə onlara dərs deyən, təhsil verən müəllimlərinə təşəkkür etdilər. Onların əziyyətini itirməyəcəklərinə, tövsiyələrinə əməl edəcəklərinə, ölkəmizə layiqli vətəndaş olacaqlarına söz verdilər. Çox sevindim, çünki artıq 11 illik məktəbimizi bitiririk. İnşallah kimya mühəndisi olmaq istəyirəm. İnşallah da olacaq. Məktəb qurtardığımıza görə sevinəcəyik, həm də kövrəliyik ki, müəllimlərimizdən, öz sinif yoldaşlarımızdan ayrı qalacağıq. Bütün Azərbaycanda son zənglər keçirdən bütün məktəblərdə məzunların hamısını təbrik edirəm. Belə bir məktəbdə belə təhsil almaq, belə gözəl şəraitdə təhsil almaq bizim üçün şərəf idi. Müəllimlərimə öz böyük təşəkkürlərimi bildirirəm. Onların sayəsində bu günə gəlmişik. Bu da məktəbdə məzunlara əvəz edən uşaqlar. Onlar üçün məktəb illəri yeni başlayıb. Yolun hələ başlanğıcında olan uşaqlar da məzunları təbrik etdilər. Hədiyələri də var idi. Hazırladıqları kompozisiyalar və rəqslər. Son zəng çalındı. Bu məktəb illərinin sonunu göstərdi. Yeni həyatın isə başlanğıcıdır. Sevincdən və kədərdən yaranan göz yaşları bir-birinə qarışıb. Arzu edək ki, sevincləri, uğurları daha çox olsun. Qeysər İman, Rövşən Ağalarov, Səkinə Hacıyeva, ASTV Xəbər.